çamında kırmızı ve çarayı ve iki çürbütmüş çiçekler. Böyüyəndə polis olacağım deyən balaca qəhrəmanımız Abdullah Əskərli ikinci sinifdə oxumasına baxmayaraq səhhətində yaranan problemlərə görə bu müddət ərzində məktəbə gedə bilməyib. Lakin o heç də yaşıtlarından fərqlənmir. Gündəlik olaraq verilən tapşırıqların hər birini yerinə yetirir, dərslərinə daha yaxşı hazırlaşır. Mənim hər gün gəlir, bir də dərslərimizi yazır, ana dili yazır. Hayat bildirir bu. Nə verir, mən də yazıram. Bir də Azərbaycan dili yazıram, tənhilərə yazıram, rəziyyat yazıram, məsələ yazıram. Sağlamlıq imkanları məhdud olan uşaqlara dərs keçən ibtidai sinif müəllimi Ülviyə Fətəliyeva belə şagirdlərə daha həssas yanaşdığını, tədrisi onların istəklərinə görə təşkil etdiyini bildirir. Psixoloji durumlu uşaqlar olur, yaddaşında problem olur, götürülməsi biraz zəif olur. Bəzi uşaqlar var ki, məsələn, psixoloji deyil, müəyyən başqa səbəblərdən olur. Məsələn, o baxımdan biraz biz fasilələrlə, məsələn, mən dərs keçirəm. Çalışıram uşağın belə necə deyim, nazı ilə çox oynayırım. Yəni o nə deyirsə mən ona tabiyəm. Ölkədə 60 minə yaxın sağlamlıq problemləri olan uşaqlar var ki, bunun da 7 mini evdə təhsil alır. Onlardan 3 min nəfəri Bakı şəhərinin payına düşür. Həmçinin 1250 müəllim bu tədris prosesini könüllü şəkildə aparır. Dərs cədvəli müəllimlə şagirdə uyğun hazırlanan tədris planı həftə içi 5 gün olur. İbtidai təhsil səviyyəsində 2 saatdan artıq, orta və tam orta təhsil səviyyəsinin pilləsində isə 3 saatdan artıq olan məsələ. Biz bu dərs proqramını götürəndə görürük ki, 4-5 dəfə evdə təhsil müəllimləri gün ərzində gedib dərs deməlidirlər. Yəni, ondan aşağısı olmuş. Ümumi təhsil proqramında eynən sinifdə, əgər neçə müəllim yuxarı siniflərdə söhbət, ibtidai sinifdə söhbət getmir, yuxarı sinifdə neçə müəllim dərs deyirsə, eyni qayda evdə təhsil üçün də təşkil olunur. Təhsil eksperti Elçin Əfəndi deyir ki, Respublikanın bəzi yerlərində həyata keçirilən bu sistem yaxşı olardı ki, ölkə üzrə tətbiq olunsun. Ekspert onu da əlavə etdi ki, digər məsələ valideynlərin bu prosesə bir qədər biganə yanaşmasıdır. Bunun qarşısını almaq üçün valideynlərlə əlaqələr saxlayıb, övladlarını təhsilə cəlb etmək lazımdır. Finlandiyada məsələn tətbiq olunduğunu görürük. Məsələn, həmin şagirdlər hansı ki evdə təhsil alıblar, onlar dövlətin müəyyən işlərinə cəlb olunurlar. Yəni məsələn deyək ki, hər evdən işləyə bilər həmin vətəndaş və yaxud da o evdə hər hansı bir hazırladığı məhsulu asanlıqla satmaq imkanı yaradılır ona. Yəni bu imkanları biz də tətbiq etsək, düşünürəm həm bu təhsil, həm bu istiqamətdə maraq artar, istər valideynlərdə, istərsə də həmin şəxslərdə ki, təhsil alsınlar. Hər halda təhsilin əlçatan olması üçün fiziki, maddi göstəricilərindən asılı olmayaraq hər kəs təhsil almalı, sağlam düşüncə ilə böyüməlidir. Müəyyən problemlər təhsilə məhdudiyyət olmamalıdır.